Salam, hörmətli müəllimlər. Biz artıq bugündən etibarən Təhsil Televiziyasının efirində təhsil verənlərin sertifikatlaşdırılması prosesinə cəlb olunmuş fənlər üzrə maarifləndirici videoların yayımına start veririk. Bir müddət əvvəl Təhsil Televiziyasının rəsmi Facebook səhifəsində bir sorğu yerləşdirilmişdi və həmin sorğuya əsasən sizə daha çox izahına ehtiyac duyduğunuz mövzuların yazılması ilə orada şərhlərinizi bildirmişdiniz və bu şərhlərə əsasən biz müəllimlərə müraciət eləmişik və həmin müəllimlər mövzu üzrə müxtəlif izahlar verəcəklər. Təbii ki, bu izahlar test tapşırıqlarında da olacaq. Siz imtahanda hansı test tapşırıqları ilə qarşılaşa bilərsiniz, hansı çətinlikləriniz olarsa, onları necə aradan qaldırmaq lazımdırsa, bununla bağlı metodik tövsiyələrlə də tanış olacaqsınız. İndi isə gəlin bugünkü mövzumuza nəzər salaq. Bugünkü mövzumuz Azərbaycan dili, dövlət dili fənni üzrədir və bu mövzu ilə əlaqəli qonağımız isə Nuriyə xanım Verdiyevadır. Mövzumuz isə mətn üzrə iş test tapşırıqlarında mövzusudur. Xoş gördük sizi, Nuriyə xanım. Xoş gördük, Pərvinə xanım. Təşəkkür edirəm ki, müəllimlərə sertifikatlaşdırma prosesindən öncə belə bir imkan yaratmışsınız. Təşəkkür edirəm. Çox sağ olun. Nuriyə xanım, biz qiymətləndirmə çərçivəsinə öncə nəzər salmışıq və yəqin ki, müəllimlər də bir neçə ay bundan qabaq yayımlanan qiymətləndirmə çərçivəsini artıq tanışdılar. Orada oxuyub anlama bacarıqlarının ölçülməsinə dair böyük bir bölmə ayrılmışdı və orada 22 sualın səhv etmirəmsə yayımlanması nəzərdə tutulub, test tapşırığının olması Oxu nəzərdə tutulub. Oxu məzmun sahəsi üzrə, bəli, 22 mətn üzrə iş tapşırığının olması nəzərdə tutulur. Bunun səbəbi nədir? Pərvinə xanım, ümumi təhsil məktəblərində Azərbaycan dilinin dövlət dili kimi tədrisinin məqsədi şagirdlərdə dinləyib anlama, danışma, oxu və yazı bacarıqlarını formalaşdırmaqla onların nitq qabiliyyətlərini inkişaf elətdirməkdən ibarətdir. Şagird müxtəlif üsluplarda olan mətnlər üzərində işləməklə onların lüğət ehtiyatları zənginləşir, müxtəlif hadisələr və faktları qruplaşdıra bilirlər, hadisə və faktları müqayisə eləmək, onların oxşar və fərqli cəhətlərini müəyyən etmək bacarıqlarına malik olurlar. Təbii ki, şagirdlərlə işini bu yöndə quran, təhsil verən də özü mətn üzərində mükəmməl iş bacarıqlarına malik olmalıdır ki, fəaliyyətini düzgün istiqamətdə qura bilsin. Buna görə də təhsil verənlərin sertifikatlaşdırılması imtahanında təhsil verənlərə 20 mətn əsasında 22 tapşırıq nümunəsinin təqdim edilməsi nəzərdə tutulmuşdur. Bəs mətnlərin hansı forma və məzmunda olması nəzərdə tutulur? Şagirdlərdə Azərbaycan dilində şifahi və yazılı nitq bacarıqlarını formalaşdırmaq üçün onlar müxtəlif üsluplarda, yəni bədii, elmi, publisistik və rəsmi işgüzar üslubda olan mətnlər üzərində işləməlidirlər. Beləliklə, müxtəlif üsluplarda olan mətnlər üzərində işi qurarkən, müəllim özü də həmin üslubların xüsusiyyətlərini bilməli və mətnlər üzərində işi düzgün təşkil etməyi bacarmalıdır. Ona görə də imtahanda təhsil verənlərə müxtəlif üsluplarda olan, bayaq qeyd etdiyim kimi, bədii, elmi, publisistik və rəsmi işgüzar üslubda olan kiçik həcmli mətnlərin təqdim edilməsi nəzərdə tutulub. Nuriyə xanım, mətn əsasında təqdim olunmuş test tapşırıqları hansı bacarıqların yoxlanması üçün tərtib edilir? Mətn üzərində işlə bağlı tapşırıqlar müəyyən bacarıqları yoxlamaq üçün nəzərdə tutulur ki, həmin bacarıqlara, məsələn, nələri misal göstərmək olar? Mətnin məzmunu üzərində iş, səbəb-nəticə əlaqələrinin müəyyən edilməsi, mətndə problemin və onun həlli yolunun müəyyən edilməsi, mətnin üslub və struktur xüsusiyyətlərinin müəyyən edilməsi, mətnin üslubunun müəyyən edilməsi, mətndə, əgər bədii mətn isə təbii ki, obrazların xüsusiyyətlərinin müəyyən edilməsi, bədii təsvir və ifadə vasitələrinin müəyyən edilməsi və s. bu kimi bacarıqları yoxlamaq nəzərdə tutulur. Təşəkkür edirəm. O zaman biz test tapşırıqlarına keçə bilərik. Mətnin şərti belədir. Mətnin ideyası ilə səsləşir.
Sada, mən sənin çöllərini dolaşıram. Sübhün sərin şehi qürbət torpağında yorulmuş ayaqlarımı yuyur. Deyirlər, kişi ancaq bulaqdan su içəndə diz çökər. Sən mənim çeşməmsən, ey sada, önündə diz çökürəm. Sənin torpağının yoğuşan qoxusunu acgözlüklə ciyərlərimə çəkirəm. Gördüyümüz kimi, Pərvinə xanım, bayaq mən dedim ki, mətnin mövzu və ideyasının müəyyən edilməsi, bu bir bacarığı yoxluyor, mövzu və ideyasının müəyyən edilməsi. Mətnin şərtindən də məlumdur ki, burada ideyanı müəyyənləşdirmək tələb olunur. Mətnin məzmununa diqqətlə baxsaq, görürük ki, qürbətdə olmuş və orada yorulmuş bir insan doğma torpağına gəlibdir və torpağının önündə diz çökür, baş əyir. İndi cavablara baxaq. Vətənə gəldim, imana gəldim. Bəli, mətni məzmundan görürük ki, vətənə gələn şəxs vətəni müqəddəs hesab eləyir, ona görə bir doğru cavab hesab oluna bilər. Vətən əyilməz insanın səcdəgahıdır. Mətində gördük ki, kişi ancaq bulaqdan su içəndə diz çökər, vətəni bulaq kimi təqdim eləyir müəllif. Demək ki, onun qarşısında əyilir, diz çökür. Vətən əyilməz insanın səcdəgahıdır, bu da doğru cavabdır. Vətəni yadına düşən qərib ağlamasın, neynəsin. Burada olan qürbətdə olan insanın ağrı, əzab duyğuları əksini tapıb, amma burada vətənə gəlibdir müəllif, o xoşbəxtdir. Ona görə də üçüncü bənd uyğun deyil. Doğma yurt şirin olar. Bəli, məzmunda biz doğma yurdun şirinliyini şahidi oluruq. Yersiz qərib olmaz, qəribsiz yer olmaz. Bu da gördüyümüz kimi mətnin məzmunu ilə bağlı deyil. Beləliklə də 1, 2, 4 olacaq test tapşırığının doğru cavabı. Beləliklə, test tapşırığının doğru cavabı A bəndidir. Növbəti mətnə keçirik. Mətnin üslubi xüsusiyyətləri ilə bağlı doğru fikirləri müəyyən eləyin. Burada mətnin üslub xüsusiyyətlərinin müəyyən edilməsi bacarığı yoxlanılır. Yer nüvəsi yer kürəsinin mərkəzi hissəsini təşkil edir. Radiusu 3450 kilometrdir. Yerin nüvəsi yüksək elektrik keçirmə qabiliyyətinə malikdir. Seismik dalğalardan isə yalnız uzununa dalğaları keçirir. Belə ki, eninə dalğalar yerin nüvəsində yayılmır. Gördüyümüz kimi, bu mətn elmi üslubda olan mətndir. Baxırıq cavab variantlarına. Termin sıxlığı ilə xarakterizə olunur. Mətndə yer nüvəsi, nüvə, radius, elektrik keçirmə, seismik dalğa və s. bu kimi terminlərdən istifadə olunub. Deməli, burada termin sıxlığı var. Bir doğru fikirdir. Altından xətt çəkilmiş söz başqa kontekstdə informativ funksiyada işlənə bilər. Baxırıq, bura seismik dalğalardan. Burada terminoloji funksiya daşıyır. Başqa kontekstdə, məsələn, dənizin dalğaları gəmini yırğalayırdı kimi cümlədə orada informativ funksiya daşıya bilər. Deməli, iki də doğru fikirdir. Üçüncü, nəsr formasında təzahür etmişdir. Biz bilirik ki, nəsr, nəzm və dramaturgiya dili bunlar bədii mətnlə bağlı olur. Bunlar bədii dilin təzahür formalarıdır. Ona görə bu nəsrə oxşasa da zahirən, amma mətn bədii üslub olmadığı üçün üç yanlış fikirdir. Aid olduğu üslubun səciyyəvi cəhəti olaraq ara söz işlənmişdir. Baxırıq, ümumiyyətlə, elmi mətnlərdə ara sözlərdən istifadə onun üslubi xüsusiyyətinə aiddir. Ancaq mətndə ara söz işlənməmişdir. Ona görə də bu yanlış fikirdir. Beşinci, şərh etmədən istifadə edilmişdir. Elmi üslubun üslubi xüsusiyyətlərindən biri də şərh etmədir. Məsələn, mətnə diqqət eləsək, seismik dalğalardan isə yalnız uzunluq dalğaları keçirir. Daha sonra izah eləyir, şərh eləyir. Belə ki, eninə dalğalar yerin nüvəsində yayılmır. Beləliklə, mətndə şərh etmədən də istifadə edilib. Bir, iki, beşinci bəndlər doğru
cavabdır. Beləliklə, mətn tapşırığının doğru cavabı Y bəndidir. Növbəti mətnimizə diqqət eləyək. Mətnə əsasən cədvəldəki doğru fikirləri müəyyən eləyin. Bu mətn səbəb-nəticə əlaqəsinin, eyni zamanda problemin və onun həlli yolunun müəyyən edilməsi bacarıqlarını yoxlayır. 1971-ci ildə Türkmenistanda qazma işləri zamanı yer qatı uçaraq qazla doğru çuxur əmələ gətirmişdir. Təhlükəli qazların ətrafa yayılmasının qarşısını almaq üçün geoloqlar qazları yandırırlar. Hökumət çuxuru bağlamağa çalışsa da bu mümkün olmamışdır. Çünki metan qazı sıxışarsa böyük partlayış əmələ gətirə bilər. Digər qaz yataqlarındakı hasilatı azaltsa da, çuxur hələ də yanmaqdadır. İndi baxırıq cədvələ. Cədvəlin quruluşunda diqqət edirik. Problemin səbəbi, bu həm də səbəb-nəticə əlaqəsidir, çünki problemi nəticə kimi də qəbul eləmək olar burada. Eyni zamanda problemin həlli yolu. Diqqət edirik. Cədvəlin birinci bəndindən baxırıq. Burada diqqət edirik, problem təhlükəli qazların ətrafa yayılması. Mətnə əsasən bu, yer qatının uçması nəticəsində meydana çıxıbdır və geoloqlar təhlükəli qazların ətrafa yayılmasının qarşısını almaq üçün çuxurdakı qazları yandırmışlar. Beləliklə, birinci doğru fikirdir. İkinci bəndə baxırıq. Qazma işlərinin aparılması, səbəb kimi çuxur əmələ gəlməsi verilib. Əslində isə bu tərsinə olmalıydı. Qazma işlərinin aparılması zamanı çuxur əmələ gəlibdir. Ona görə də artıq bu olacaq yanlış fikir. Üçüncü bəndə baxırıq. Partlayış təhlükəsi. Partlayış təhlükəsi bir problemdir. Partlayış təhlükəsinin səbəbini geoloqların qazları yandırması meydana gətirməyibdir. Partlayış təhlükəsini əgər metan qazının üstü bağlanarsa, onun sıxışması yarada bilər. Ona görə üçüncü bənddə yanlışdır. Dördüncü bəndə diqqət edirik, qaz hasilatının azalması. Mətnin sonuncu cümləsində görürük ki, digər qaz yataqlarındakı hasilatı azaltsa da, çuxurdakı qazların daim yanması. Bəli, çuxurdakı qazlar daim yanır, ona görə də qaz hasilatı azalır. İndi görək, həlli yolu düzgündümü? Qaz hasilatının azalmasının həlli mümkün olmamışdır. Burada da görürük ki, bunun qarşısını ala bilməyiblər, çuxur hələ də yanmaqdadır. Çuxurun yanması onu göstərir ki, bunun həlli müəyyən edilməyibdir. Beləliklə, test tapşırığının doğru cavabı A bəndidir, 1-4. Növbəti mətnə diqqət eləyirik. Uyğunluğu müəyyən edin, şərtli bir test tapşırığı nümunəsidir. Burada mətn tiplərinin müəyyən edilməsinlə bağlı bacarığı yoxlamaq nəzərdə tutulur. Birinci bənddə nəqli xarakterli mətn yarada bilən nümunələrdir. İkinci, təsviri xarakterli mətn yarada bilən nümunələrdir. A bəndində baxırıq. Anası kəndə qaçdı, oğlunun paltarını gətirdi. Birinci cümləni davam elətdirə bilər. Uşağı geyindirib oturtdular, su içirtdilər, əllərini ovuşdurdular. Hər ikisi gördüyümüz kimi nəqli xarakterli cümlələrdir və ardıcıl mətn əmələ gətirə bilir. Bir də D bəndində dəqiqələr, saatlar keçdikcə o da yavaş-yavaş özünə gəlməyə, nələr baş verdiyini anlamağa başladı. Beləliklə, A, C və D bəndləri birləşərək kiçik bir mətn əmələ gətirə bilir və bu nəqli xarakterli mətn olur. Baxırıq, ikinci bəndə təsviri xarakterli mətn yarada bilən nümunələrdir. B bəndində günəşin qızılı şüaları başı qarlı dağların zirvəsində döşlərdə qıvrılaraq axan çayların daşlara çırpılan sularındadır.
Bunu davam elətdirəcək torpağın nazik qar yorğanının altından baş qaldıran sarımtıl nərgizlər hələ də yuxuludur. Gözlərimizin qarşısında bir mənzərə canlandı. Demək ki, bu iki cümlə birləşərək təsviri xarakterli mətn yarada bildi. Beləliklə, test tapşırığının doğru cavabı D bəndidir. Növbəti test tapşırığına baxırıq. Mətndəki obrazların xarakterinə əsasən qarşılaşdırılan cəhətləri müəyyən edin. Bu, obrazların xarakterinin səciyyələndirilməsinlə bağlı bacarığı yoxlayan test tapşırığıdır. Dialoq əsasında qurulub mətn. Kimin qızısan, göyçək bala? Sükut. Bəs qorxmursan mı bu dağda daşda tək-tənha quzu otarırsan? Nədən qorxasıyam? İnsanlardan. Dilimmi yox, hünərimmi yox? Vəhşi heyvanlardan. Xəncərimmi yox, çomağımmı yox? Göy gürültüsündən, ildırım çaxmasından. Ciyərimmi yox, öfkəmmi yox? Burada görürük ki, iki obraz bir-birindən danışır. Məlum olur ki, biri nisbətən kiçik yaşı olan qız uşağıdır, digəri isə yaşlı adamdır. İndi burada görək, hansı xarakterin hansı cəhətləri var, nə və nələr qarşılaşdırılır. Yaşlı adam uşağı ehtiyata dəvət eləyir ki, sən burada gəzməkdən qorxmursan mı? Uşaq isə ona cəsarətlə cavab verir. Demək ki, burada ehtiyat və cəsarət qarşılaşdırılır. Digər bəndlərdə olan lovğalıq, təvazükarlıq mətndə müşahidə eləmirik. Zalimlıq, qorxmazlıq. Qorxmazlıq olsa da zalimlıq yoxdur. Təcavüzkarlıq, təəssübkeşlik. Bu xüsusiyyətlərə də rast gəlmirik. Kobudluq, nəzakət. Bunlar, bu da mətndə müşahidə olunmur. Beləliklə, test tapşırığının doğru cavabı B bəndidir. Ehtiyat, cəsarət. Növbəti test tapşırığına diqqət eləyək. Məzmunu və üslubi xüsusiyyətləri nəzərə alınmaqla mətni genişləndirə bilər. Bu, üslub xüsusiyyətlərinin müəyyən edilməsi bacarığının yoxlanması ilə bağlı test tapşırığıdır. Maddə 7. Abidələrin əhəmiyyət dərəcələri. Abidələr dünya, ölkə və yerli əhəmiyyətli abidələrə bölünür. Abidələrin əhəmiyyət dərəcələrinə görə bölgüsünü müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi elmi təşkilatın rəyi əsasında müvafiq icra hakimiyyəti orqanı beynəlxalq normalara uyğun aparır, tərtib və təsdiq edir. Gördüyümüz kimi, bu mətn nümunəsi rəsmi işgüzar üslubdadır. İndi cavablara baxırıq. Şərtdə görürük ki, həm məzmun, həm də üslub xüsusiyyətləri baxımından mətnə uyğun olmalıdır. A bəndində Azərbaycanda yaşamış qədim insanlar tarix boyu zəngin yaradıcılıq yolu keçərək çoxsaylı mədəniyyət abidələri yaratmışlar. Bu cümlə publisistik üslubdadır, ona görə də mətni genişləndirə bilməz. B bəndində işğal altında qalan bölgələrimizdə çoxsaylı Azərbaycan abidələri məhv edildi. Bu da publisistik üslubdadır, ona görə mətni genişləndirə bilməz. C bəndində dünya əhəmiyyətli abidələrin siyahısı müvafiq beynəlxalq təşkilatlara təqdim edilir. Cümlənin üslub xüsusiyyətindən, həm də məzmundan görürük ki, bu verilmiş mətn parçasına uyğun nümunədir. Deməli, C bəndi mətni genişləndirə bilər. D bəndində abidələr tarixin yaddaşı və yadigarları olmaqla yanaşı, eyni zamanda xalqın qürur yeridir. Bu da publisistik mətnə aid edilə bilən cümlədir. Y bəndində Azərbaycan Respublikasının ərazisində yaşayan vətəndaşlar təbiəti mühafizə qanunvericiliyinin tələblərinə əməl etməlidirlər. Üslub baxımından mətnə uyğundur. Rəsmi işgüzar üslubda olan cümlədir, ancaq məzmun baxımından mətni genişləndirə bilməz. Ona görə də test tapşırığının doğru cavabı C bəndidir.
Nuriyaxan, az öncəki çıxışınızda vurğuladınız ki, burada 20 mətn təqdim olunacaq və 20 mətnə müvafiq olaraq 22 test tapşırığı veriləcək. Bu deməkdir ki, müəllimlər 19 mətndə 1 mətn, 1 sualla, digər sonuncu mətndə isə 1 mətn, amma ona müvafiq olaraq 3 sualla qarşılaşacaqlar. Ona dair nümunələrimiz varmı? Yəni, müəllimlər onunla qarşılaşarkən necə məzmunlu suallar görəcəklər, necə işləməlidirlər? Bəli, Pərvinə xanım, doğru qeyd elədiniz ki, bir mətn əsasında 3 test tapşırığının tərtib edilərək imtahanda təqdim edilməsi nəzərdə tutulubdur. İndi belə bir mətn nümunəsinə də baxacaq. Mətnin strukturu ilə bağlı doğru fikirləri müəyyən edin. Bu mətnin struktur xüsusiyyətlərinin müəyyən edilməsi ilə bağlı bacarığı yoxlamaq üçün tərtib edilmiş test tapşırığı nümunəsidir. İnsan uşaqlıq çağlarında nə qədər çox oynayarsa, onda dərk etmə, yetkinləşmə, həyata pozitiv münasibət bir o qədər yüksək olar. Oyunlar bizi hər yerdə əhatə edir. Siyasət, məhəbbət, tamaşalar, biznes davranışları, futbol maçları oyundur. Uşaqlar, böyüklər və hətta heyvanlar da oynayırlar. Top arxasınca qaçan itlər, suda tullanan delfinlər oyun davranışı nümayiş etdirir. 19-cu əsrdə hesab edilirdi ki, oyun insanı başqa varlıqlardan fərqləndirir. Müasir etoloqlar deyirlər ki, heyvanlar üçün də oyun olduqca vacibdir. Məsələn, dağlarda çapan keçilər özlərinə zərər yetirir, hündürlükdən yıxılmaq riski edirlər. Lakin alimlər deyir ki, təhlükəli yerlərdə tullanan axmaq dağ keçiləri belə imkandan məhrum olmuş ev keçilərindən daha ağıllıdırlar. Oynayan keçilər həyata daha yaxşı uyğunlaşırlar. Özlərindən sonra daha sağlam nəsil qoyur, ən yaxşı qidanı tapırlar. Qeyd edeyim ki, bu mətn publisistik üslubdadır. İndi mətndən bağlı cavab bəndlərinə baxaq. Birinci, mətnə nəticə hissəsi artırmağa ehtiyac vardır. Birinci, abzas girişdir. Girişdə qoyulmuş fikir əsas hissədə açılır. Biz burada görürük ki, uşaqların, böyüklərin, hətta heyvanların belə oynamasından söhbət açılır. Ancaq əsas hissədə verilmiş fikirlər nəticə hissəsində ümumiləşdirilmir. Yəni, nəticə hissəsi yoxdur. Demək ki, birinci doğru bənddir. İkinci bəndə baxaq, abzaslar arasında məntiqi əlaqə pozulmuşdur. Xeyr, abzaslarda məntiqi ardıcıllıq var, fikirlər bir-birini davam etdirir və tamamlayır. Üçüncü bəndə baxaq, mətnin sonuncu cümləsi çıxarılsa, tərkib hissələr arasında əlaqə pozular. Mətnin tərkib hissələri birinci abzas giriş, İkinci, üçüncü abzas isə əsas hissədir. Sonuncu cümləni gəlin çıxaraq, oynayan keçilər həyata daha yaxşı uyğunlaşırlar, özlərindən sonra daha sağlam nəsil qoyur və ən yaxşı qidanı tapırlar. Bu cümlə oradan çıxarılsa, yenə də dağ keçilərinin ev keçilərindən fərqli olduğu, daha ağıllı olduğuyla bağlı məlumat var. Yəni, heç nə burada məntiqsiz bir vəziyyət yaranmayacaq. Yəni, tərkib hissələr arasında əlaqə də pozulmayacaq. Dördüncü bəndə baxırıq. Uşaq oyunu inkişaf üçün böyük əhəmiyyət kəsb edir cümləsi mətnin giriş hissəsini genişləndirə bilər. Giriş hissəyə diqqət edirik. İnsanın uşaqlıq çağlarında nə qədər çox oyun oynayarsa, onun bir o qədər inkişaf eləmiş olduğundan, həmçinin həyata pozitiv münasibətindən söhbət gedir və beləliklə bu cümlə ora artırılsa, giriş hissəni tamamlaya davam etdirə bilər. Beləliklə, test tapşırığının doğru cavabı 1-4 D bəndidir. İndi eyni mətn əsasında başqa bir test tapşırığı nümunəsinə diqqət edirik. Mən daha mətni təkrar oxumuram. Qeyd edeyim ki, elə sertifikatlaşdırma imtahanında
İmtahan verənlər üçün ən əlverişli vəziyyətlərdən biri də budur ki, o təkrar-təkrar müxtəlif mətnləri oxumur, sadəcə bir dəfə mətni oxumaqla onun məzmununa bələd olur və 3 tapşırığı cavablandırır. Baxırıq, tapşırığın şərtində deyilir. Mətni əsasən cədvəldə uyğun fikirləri müəyyən edin. Bu mətnin məzmunu ilə bağlı doğru və yanlış fikirlərin müəyyən edilməsi bacarığını yoxlayan test tapşırığı nümunəsidir. Cədvəl əsasında tərtib olunub, cədvələ baxırıq, doğrudur, yanlışdır. Mən istəyərdim ki, müəllimlər buna diqqət eləsinlər ki, belə cədvəllər üzərində işləyərkən doğrudur xanasının altından yalnız doğru fikirləri, yanlışdır xanasının altından isə yalnız yanlış fikirləri götürmək tələb olunur. İndi baxırıq, birincidə, oyun insanın inkişafında əhəmiyyətli rol oynayır. Bəli, mətndə görürük ki, doğrudan da oyun insanı inkişaf etdirir. Xüsusilə də bunu giriş hissədə müşahidə eləmək olar. Demək ki, bu doğru fikirdir. İkinciyə, müasir elm oyunu insanı başqa varlıqlardan fərqləndirən əsas amil hesab edir. Mətndə deyilir ki, 19-cu əsrdə bu cür düşünülürdü. Müasir etoloqlar isə heyvanlar üçün də oyunun vacib olduğunu vurğuluyurlar. Demək ki, bu yanlış fikirdir. Ona görə də ikini götürmürük. Yanlışdır xanasının altında 3-cü bənd. Oyun insanın uşaqlıq çağları ilə məhdudlaşır. Mətndə görürük ki, xeyir belə deyil. Siyasət, məhəbbət, tamaşalar, biznes davranışları, futbol maçları. Demək ki, oyun insanın ömrü boyu davam eləyir. Ona görə də 3 yanlış fikirdir. 4-cü bənddə oyun insanda həyata nikbi münasibət formalaşdırır. Biz giriş hissədə görürük ki, həyata pozitiv münasibətin formalaşdırılması. Demək ki, bu doğru fikir idi, ona görə də test tapşırığının düzgün cavabı olmayacaq. Beləliklə, test tapşırığının doğru cavabı 1-3 C bəndidir. Bu mətnlə bağlı 3-cü test tapşırığı nümunəsinə diqqət eləyək. Mətnə əsasən cümləni tamamlaya bilməyən fikri müəyyən edin. Oynayan keçilər ev keçilərindən fərqli olaraq, deməli burada fərqləndirmə bacarığının yoxlanmasından bağlı tərtib olunmuş test tapşırığıdır. Baxırıq bəndlərə. A bəndində təhlükəli yerlərdə risk etməyi sevirlər. Mətndən görürük ki, dağ keçiləri hündürlükdən yıxılmaq riski eləsələr belə yenə də risk etməyə davam eləyirlər. Ev keçiləri isə bunu eləmirlər. Ona görə də A bəndi fərqdir. B bəndində təhlükəli yerlərdə tullanmaq imkanından məhrumdular. Əksinə, onlar təhlükəli yerlərdə tullanırlar. Demək ki, bu yanlış cavabdır, cümləni tamamlaya bilməz. C bəndində dünyaya daha sağlam nəsil gətirirlər. Mətndə görürük ki, deyir, özündən sonra daha sağlam nəsil qoyur. Demək ki, bu cümləni tamamlaya bilərdi. D bəndində özlərinə zərər yetirə bilərlər. Bəli, onu da görürük ki, ev keçiləri risk eləmirlər, amma dağ keçiləri risk eləyirlər. Demək ki, cümləni tamamlaya bilərdi. E bəndində yaxşı qida tapmaqda mahirdilər. Yenə də ən yaxşı qidanı tapırlar. Beləliklə, test tapşırığının doğru cavabı B bəndidir. Diqqətinizə görə təşəkkür edirik. Biz sizə təşəkkür edirik, Nuriyyə xanım, bu cür izahınıza görə. Ümid edirəm ki, müəllimlər üçün artıq qaranlıq qalan bir məqam qalmadı. Çünki sorğu zamanı onlar sırf mətn üzrə işdə daha çox test tapşırıqlarına diqqət yetirilməsini bildirmişdilər. Və ümid edirəm ki, onlar üçün artıq hər şey aydın oldu. Beləliklə, hörmətli müəllimlər, biz bugünlük verilişimizi yekunlaşdırırıq. Növbəti buraxılışlarda görüşənə qədər.